Çox da məni tanımır. İstəyirəm ki, hətta məndən bir qrupda olan WhatsApp, Telegram qruplarındakı qardaş bazlarımız da tanımır. Xalqımız da çox tanımır. O günləri bir tələbə yoldaşım mənə zəng eləyib, dostlar. Məni yeməyə, qonağa çağırır. Deyir ki, qurban, 6 ildir görüşmürük. 6 yox, deyir, çoxdan deyir, görüşmürük. Gəl bir qonaqlı verirəm, səni də dəvət edirəm. Təsəvvür edirsiniz. Deyirəm ki, hara? Bakıda bir restoran adı dedi. Dedim, sən bilirsən mən haradayam. Dedi, yəni, çox uzaqdasan bəyəm, dedi. Gözdə bilirlərək tərəsmirik ki, hələ vaxt var. Əzəm vətənlər, mənim tələbə yoldaşım bilmir ki, mən 6 ildir İngiltərədəyəm və 6 ildir Heydərizmə qarşı mübarizə aparım. Bu verişlərə aparım. Başa düşdünüz? Özünüzü anlatmayın. Bizim burada apardığımız işdən Azərbaycan xalqın xəbəri yoxdur. 90% xəbəri yoxdur. Ona görə eləməliyəm, özüm belə rahat hiss edəyiz. Paylaşmaq. Paylaşmaq. Hamıya xəbər vermək lazımdır. Dostlar, son vaxtlar bilirsiniz, Avropa Şurasının qəbul etdiyi məşhur qətnamə ilə bağlı İlham Əliyev beynəlxalq səviyyədə demagogiya ilə məşğuldur. Amma indi bizim İlham Əliyevə münasibətimizdən asılı olmayaraq, biz yalnız həqiqətləri deməkdə mükəlləfi, yalan danışma bizə yaraşmaz. Dostlar, mənə çox xahiş edədilər ki, bu Euro nədir, nə, kanal var ya bir dənə. Gövrüşün yox. Euronews-dür nədir? Orada İlham Əliyevin deyəsən, bir müsahibəsi gedib, Azərtaj da onu verib. Mən dedilər ki, güya onu nəm saxtaraşdırıblar, neyiniblər. Dostlar, orada heç bir saxtaraşdırma yoxdur. Biz indi İlham Əliyevə müxalif deyə, onun getməsini istəyirik deyə, məndən gözləmin belə şey heç bir vaxt ki, mən İlham Əliyevin haqqında durub böhtən deyəsi deyiləm, yalan deyəsi deyiləm. Mən onun haqqında nə danışıramsa düzləri danışıram. Doğru bildiklərimi danışıram. O dediniz, həmin mən baxdım, mənə dostlar atmışdılar ki, müsahibə verib ki, Yevrinusa. Sonra da həmin o müsahibəni Azərtaz Yevrinusa verilən müsahibə kimi veribdir. İndi bəzi adamlar deyirlər ki, o saxtakarlıq orada nə var? Qətiyyən orada heç bir saxtakarlıq zadı yoxdur. Azərtaz onu düz eləyib, İlham Əliyev onu düz eləyib, Yevro nədən yüksə verdiyi müsahibəni olduğu kimi verib. Azərbaycanın televiziyalarını acaq yayıblar. Mən baxdım o, deməli, Yevrinüsdə gedən müsahibiyə. Yevrinüsün jurnalisti gəlib müsahibə alıb. Sonra da o müsahibədən deyək ki, yarım saat danışıb, gedib orada 20-30 saniyə İlham Əliyevin səsini verir. Qalanına da öz şərhini verib yayıbdır informasiyanı. İlham Əliyev də, Azərbaycan hakimiyyəti də o müsahibəni tam verib. Əslində baxsaq, bu yoluna, bu metoduna İlham Əliyev bicdi eləyib. Yevrinüsü ifşə eləyib ki, mən sənə 20 dəqiqə müsahibə vermişəm. Budur mənə müsahibə. Sən də mənə müsahibəmdən 20 saniyə verib nəyəsə, ya deyirsə, ya deyirsə, ya təhrif edirsə, bunu demək istəyiblər. Orada mən bir saxtakarlığa görmürəm. Çox təbii bir şeydir. Bütün ciddi siyasətçilər, biləsiniz, məmurlar, mən özüm də şəxsən müsahibə verəndə, həm də çalışıram ki, yazam, mən də yazam. Çünki jurnalistik gedib, bir də baxsa az yerlərini yazır. Hə? İndi də mənə jurnalistlərin çoxuna etibar da yoxdur. Eləcə, dünya jurnalistlərin fərqi yoxdur, kim orada olsun. Apaq saxtaraşdıra bilər. Onun görə də İlham Əliyevin o öz müsahibəsini çəkdirib efirə verilməsində qeyri-adi bir şey görməyəm mən. İlham Əliyev cinayətkardır, elə şeylərə boş qaçmayın. Xırda şeylərdir onlar. İlham Əliyev elə kiçik məsələlərdə haqlı olduğunu bilə-bilə elə adımlar atır ki, kiməsə müxalifətdə haqsız nədir, sonra da subut eləsin xeyrə. Mən haqlıyam, mən qətiyyən o oyuna gedəsi deyiləm, dostlar. Diqqətən fikir verin, xahiş edirəm. Efirdə sizə bir şey göstərəcəm indi. Biləsiniz ki, Qurban Məmmədov kimdir? Azərfidim ailəsi kimdir? Əzəm vətənlər, Avropa Şurası
son vaxtlar baş veren hadiselerle alakadar bu prezident seçkileriyle bağlı bir karar kabullendi. Bu karardan sonra İlham Əliyev başladı Avropa Şurasının şantaj eləməyə ki, gidəcəyik, çıxacaq, nə bilimiz kabul edəmir. İlham dədəsinin bostanıdır, istədiyi yerə dağıtıb apara bilərdir şeyi Azərbaycana. Bu sayt bir petisiya saytıdır. Burada adamlar istədikləri petisiyanı yerləşdirirlər. Kimin adını görürsün burada? Qurban Məmmədov. Azərbaycanda saxta prezident seçkilərinə yox deyək. Dostlar, bunun tarixindən xəbəriniz var mı bu petisiyanın? Qurban Məmmədov sizə bu petisiyanı nə vaxt hazırlayıbdır? Bilən varsa xahiş edirəm yazın da bura. Zəhmət olmasa yazın bura fikrinizi, bilən varsa bu nə vaxt hazırlanıb? İbrahim Azər yazır ki, 2018 seçki qabağı. Dostlar, mən indi bunu sizə tanış eləyəcəm məzmunu. Özü baxın görün bu nə vaxt hazırlanıbdır. Sizə deyim də mən, dostlar deyəsən tapdılar. Bəli, 2018 ilin fevral ayında. Mən Bakıda olanda belə bir petisiya hazırladım. Yeri gelmişken bu petisyon hazırlanmasında mənə Atakan Əbilov, buradan da salamlayıram, sonradan münasibətlerimiz tamamıyla körlanıb, çok təəssüf ki, sonra bəzi dostlar, Avropada olan yoldaşlar kömək elədilər, hətta bunun ingilisində də tərcüməsini o vaxt səhifələrimizə Nahid Cəfərov eləmişdi, sağ olsun. Gözəl bir sənət hazırladıq, bunu biz yaydıq dostlar. O zaman 2018 fevral ayında bu sənədə 524 nəfər imza atdı, baxın. 1000 nəfər imza atmalıydı. Biz 1000 kişi tapa bilmədik Azərbaycanda. İnciyirik kimdən sənədənsə. Erdoğan niyə gəh bizi xilas eləmir? Ay, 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 yazıq millət. 524 kişi imza atdı bu petisiya. Avropa Şurasının Parlament Assambleyasına, Avropa Parlamentine, Avropada Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatına, BMT Təhlükəsizlik Şurasına və baş katibinə, ABŞ və Avropa Birliği dövlətlərinin başçılarına. Siz Avropa Şurası vaxtında bizim bu yazdıqlarımıza reaksiya versəydi, vəziyyət gəlib indikara düşməz, çatmazdı. Sən bir xalq və millət olaraq bizim bu petisiyamıza vaxtında reaksiya verdiyimizi eləsəydin, İlham Əliyev səni indikara salmazdı. Hamısı günah sənin özündədir. Məndən deməkdir sadəcə olaraq. Mən kiməm ki, sənin duzorun qolundan, peysərindən dartıb bura aparsın, deyiləm ki. Mən sözü deyirəm, sənə yolu göstərirəm. Deyirəm, qardaş ki, ərlə verə bu işləri görək. Görmürsən, özün bilərsən. İstərsən inan, istərsən inanma. Qərar sərəncədir. Hürmətli xanımlar və cənablar, biz Azərbaycan Respublikasının rəhbərliyi tərəfindən qanunsuz təqiblər nəticəsində ölkəni tərk edib Avropa ailəsinə və dünyanın müxtəlif dövlətlərinə sığınan, eləcə də Azərbaycan Respublikasında ata-oğul Əliyevlərin qurduğu avtoritar rejimdə baskı, təqib və təhlükə altında yaşayan, hüquqları hər addımda tapdalanan Azərbaycan vətəndaşları, vətənimizin indiki məsuliyyəti dövründə sizlərə müraciət edir və kömək gözləyirik. Dostlar, mən bunu yazanda, hazırlayanda Bakıdadım. O bəzilər deyilir ki, otursan, orada danışırsan. Mən orada danışanda sən yenə yox idin. Sən yenə yaltaqlığındaydın. Bədbaxt. Bunu mən Bakıda orada yazmışam. 2018-ci fevral ayıdır. Fevral 18-i. Səhv eləmirəmsə. Konstitusiya ilə Respublika Üsul İdarəsində malik olan ölkəmiz son 25 il ərzində bir ailə tərəfindən idarə olunur. Hələ Sovetlər dönəmində 18 il, 1969-1987 Komünist Azərbaycandan rəhbərlik edən Ata Əliyevin yeni dönəmdəki 10 illik 1993-2003 hakimiyyətindən sonra taxta çıxan oğul Əliyev 2003-cü ildən etibarən ölkəmizi avtoritar formada idarə edir. Ata və oğul Əliyevlərin hakimiyyəti dövründə minlərlə vətəndaşımız siyasi məhbus taliyə yaşamışdır.
Bugün de ülkemizde beynəlxalq hüquq müdafiə təşkilatları tərəfindən tanınan 160'dan çox siyasi məhbus vardır. Bugün de ülkemizde beynəlxalq hüquq müdafiə təşkilatları tərəfindən tanınan 160'dan çox siyasi məhbus vardır. 2018'dan söhbət gedir. Müxtəlif fikirli vətəndaşlarımız adi insan hüquqlarından məhrum edilir. Onlara əmək hüquqları, təhlükəsiz yaşamaq, ədalətli mühakim olunmaq və azadlıq hüquqları tanınmır. Onlar öz vətənlərini tərk etməyə məcbur edilirlər. Ölkəmizdə son 25 ildə keçirilmiş bütün parlament, bələdiyyə və prezident seçkilərinin, o cümlədən bütün referendumların nəticələri saxtalaşdırılmış və bu fakt ATƏT və digər beynəlxalq təşkilatlar tərəfindən təsdiqlənmişdir. Azərbaycan Respublikası rəhbərlərinin məşhur çürü diplomatiyası, Panama kağızları və 3 milyardlıq rüşvət qalmaqalları da bütün dünyaya məlumdur. Belə bir şəraitdə İlham Əliyev artıq 4-cü dəfə prezident vəzifəsini zəbt etmək üçün 11 aprel 2018-ci il tarixə yeni növbədən kənar prezident seçkisi elan edib. Dostlar, mənim Azərbaycanı tərk etməyə məcbur buraxan hadisələrdən biri də budur. Bu petisiyadan sonra mən məlumat aldım ki, rejim mənlə bağlı ciddi bir qərar qəbul edib. Qurban olum Allah'a, Allah'ın köməkliyi ilə. Bəxtim orada gətirdi ki, mən 2017-ci ildə 5 illik viz almışdım İngiltərəyə. Məlumatı alan kimi çıxdım aradan. Onlar vaxt tapıb, onlar inanmadılar ki, viza məsələsində mənim problemim olmaz. Ola bilirlər ki, viza almaq üçün vaxt gedəcək. Belə bir şəraitdə İlham Əliyev artıq 4-cü dəfə prezident vəzifəsini zəbt etmək üçün 11 aprel 2018-ci tarixə yeni növbədən kənar prezident seçkisi elan edib. Əliyevlər ailəsi hakimiyyəti əldə saxlamaq üçün ölkədə 3 dəfə saxta referendum keçirmiş və ölkə konstitusiyasını özlərinin arzu və istəklərinə uyğunlaşdırmışdırlar. 2009-cu tarixli saxta referendumla İlham Əliyev konstitusiya ilə özünün ömürlük prezident olmasını təmin etmiş, bir şəxsin 2 dəfədən artıq prezident seçilməsinin qadağan edilməsi barədə müddəanı konstitusiyadan çıxarmışdır. 26 sentyabr 2016-cı ildə keçirilən son referendumla isə İlham Əliyev bir sıra digər əlavə imtiyazlarla yanaşı, həm də heç bir səbəb göstərmədən özü üçün növbədən kənar Azərbaycan Respublikası prezident seçkilərini elan etmək hüququ tanımışdır. Azərbaycan Respublikasının seçki məcəlləsinin 178.1-ci maddəsinə əsasən, prezidentin konstitusiya ilə müəyyən olunmuş səlahiyyət müddəti başa çatdığı son ilin oktyabr ayının 3-cü həftəsinin çərşənbə günü seçki günü hesab olunur. Bu qanuna görə isə Azərbaycandan növbəti prezident seçkisi 17 oktyabr 2018-ci ildə keçirilməlidir. İlham Əliyev isə saxta referendumla mənimsədiyi səlahiyyətlərdən istifadə edərək heç bir səbəb göstərmədən elan etdiyi qəfil prezident seçkiləri ilə özünü yenə də həmin saxta referendumla müəyyən edilən növbəti 7 illik dövr üçün prezident elan etmək istəyir. Bütün bunlar həm də seçki qanunvericiliyinin tərəfsiz seçki keçirməyə imkan vermədiyi və seçkini keçirməyə məsul olan bütün seçki komissiyalarının İlham Əliyevin birbaşa nəzarətində olması şəraitində baş verir. Hörmətli xanımlar və cənablar, xalqımız şərqdə ilk dəfə hələ 28 may 1918-ci ildə Respublika Üsul İdarəsi elan etmiş və əcdadlarımız şərqdə ilk dəfə qadınlara seçki hüququ tanımışlar. Həm də bunlar çox millətli, eyni zamanda dini inancları müxtəlif olan insanların yaşadığı məmləkətdə baş vermişdir. Təəssüf ki, bəzi Avropalı parlamentarların dəstək verdiyi Əliyevlər hakimiyyəti xalqımızı son 25 ildə antidemokratik, avtoritar bir rejimlə yaşamağa məhkum etməklə, milli sərvətlərimizi talamaqla yanaşı, insanları siyasi mövqeyinə görə təqib edir, onlara fiziki və mənəvi işkəncələri verir. Bəzən də fiziki cəhətdən məhv etməkdən belə çəkinmir. Bizim xalq azadlıq sevən xalqdır. Demokratik ənənələrə və tolerantlığa sadiq xalqdır. Bizim xalq bütün dinlərə dözümlüklə yanaşan və
ve müxtəlif xalqlarla bir arada sülhlə yaşamağa bacaran xalqdır. Ancaq indi tarixi şərait elə gətirmişdir ki, xalqımız qanunsuz, qəddar, heç bir insanı dəyər tanımayan bu rejimin əlində təklənmişdir. Çox hörmətli xanımlar və cənablar, xalqımızın sizlərə Avropa dəyərlərindən mədəni dünyanın köməyinə ehtiyacı var. Xalqımızın susmasını, kütləvi surətdə etiraz tədbirlərinə çıxmamasını, düşdüyü vəziyyətlə barışması kimi qəbul etməyin. Bu, indiki rejimin qəddarlığının, zalimlığının, özbaşınalığının nəticəsidir və müvəqqətidir. Əgər siz doğrudan da Azərbaycan Respublikasının Avro-Atlantik məkana inteqrasiyasını və onun dəyərlərinə sadiq qalmasını istəyirsinizsə, Azərbaycan Respublikasının müstəqilliyinə, Rus İmperiyasının quluna çevrilməməsinə və burada xalq hakimiyyətinin bərqərar olmasına tərəfdarsınızsa, Azərbaycanda demokratik sivil bir cəmiyyətin, qanuni bir hakimiyyətin formalaşmasında maraqlısınızsa, sizlərdən aşağıdakıları xahiş edirik. 1. 11 aprel 2018-ci il tarixi prezident seçkilərinin nəticələrinin saxtalaşdırılmasını və bu saxta nəticələrin elan edilməsini gözləmədən Azərbaycan Respublikasında elan edilmiş növbədən kənar prezident seçkilərinin dərhal durdurulmasını, normal seçki mühitinin yaradılmasını və seçki keçirəcək orqanların, Mərkəzi Seçki Komissiyasının, Dairə Seçki Komissiyalarının və Yerli Məntəqə Seçki Komissiyalarının paritet əsaslarla formalaşdırılmasını və seçkinin beynəlxalq təşkilatların bilavasitə iştirakı ilə keçirilməsini Azərbaycan Respublikası Prezidenti İlham Əliyevə təklif edin. 2. Təkliflərinizə əməl edilməyəcəyi təqdirdə qanunsuz və avtoritar əlivlər rejiminin təmsilçilərinə siyasi və iqtisadi sanksiyalar tətbiq edin. Prezident ailəsinin, dövlət rəhbərlərinin, nazirlərin və iş adamlarının ölkələrinizə, Avropaya və Amerikaya viza almalarını qadağan edin. Ölkələrinizdəki əmlakçıların üzərinə həbs qoyun, bank hesablarını dondurun. Biz sizin Azərbaycan Respublikasında da demokratik, sivil, qanuni bir siyasi rejimin qurulmasına maraqlı olduğunuzu əməli olaraq nümayiş etdirəcəyinizə, xalqımızı bu qəddar, təpədən dırnağa kimi silahlı, milli qadunları saymayan, beynəlxalq hüquq normalarını, insan hüquqlarını tapdayan əlivlər rejimini ilə indiki qeyri-bərabər mübarizədə tək qoymayacağınıza ümid edirik. Göstərəcəyiniz diqqət və qəbul edəcəyiniz qərarlara görə sizlərə öncədən minnətdarlığımızı bildiririk. Hörmət və ehtiramla Azərbaycan Respublikasının vətəndaşları. Dostlar, sonra da bunun ingilis variantını tərcümə edib belə yaymışıq. Dedim, Nahid Zəfirov bunu da tərcümə eləmişdi, sağ olsun. Buyurun. Mən bu müraciəti, dostlar, hazırlamışdım 2018-ci ilin fevral ayında. Bakıda yaşayırdım. Gördünüz nələr yazmışam, nələr demişəm. Siz bilirsinizmi, bu petisiyanı imza edən adamların arasında bir nəfər də olsun partiya sədri olmadı. 500 neçə nəfər, 24 neçə və idarə onu imzaladı. Azərbaycanda bir nəfər də olsun partiya sədri onu imzalamadı. Bu bir. İkincisi, 2018-ci ildə mən bu məsələləri qaldıranda deyəndə idi, həmin Qurban Məmmətli idi. Yəni, mənim mövqeyim biləydilər. Onda mənə dəstək verən olmadı. Nə siyasətçilərdə, nə sıravi insan, heç kəs. 500-600 nəfər cəmsi dedim, nəsə 524 nəfər imzaladı və salam. Xalq olaraq vecimizə deyil ki, nə baş verə ətrafımızda? Əgər 2018-ci ildə mən bu petisiyanı yayanda siz də 100 minlərlə bunu dəstək versəydiniz, o zaman Avropa Şurası məcbur qalardı. İndi qəbul etdiyi qərarı o vaxt qərar qəbul edərdi. Eləmədiniz. Nəticə göz qabağındadır. Mən isə dostlar, Allahım qarşısında əlimdən gələn edirəm, bacardığımı edirəm. Məndən bu deməkdir.
göstərməkdir, sübut eləməkdir. Sizlərə haqq və doğru bildiyim yolu göstərib ona yönətməkdir. O yolla getmək, getməmək sizin qərarınıza bağlıdır. Mən nə deyim? Hər halda 134 min kişi əgər bu son 6 ildə bizim gecə gündüz çalışmamız nəticəsində bir araya gəlibsə, şükür olsun Allahın böyüklüyünə. Bu çox böyük bir nəticədir. Mən hər birinizi təbrik edirəm, hər birinizə minnətdaram. Bu ağır günlərdə bizə verdiyiniz bu dəstək, istər maddi dəstək, istər mənəvi dəstək fərq eləməz. Bu bizi ruhlandırır və qələbəmizi yaxınlaşdırır. Əziz vətənlər, son vaxtlar rejim, bayaq dedim mən verişimizdən əvvəlində, artıq quduzlaşıb. Deyəm adam bilirsiniz, bizim gənc jurnalist qızlarımızın həbs olunması bu milli əxlaqımıza, milli qeyrətimizə, milli namusumuza meydan oxumaqdır. Buna durmayacaqlar. Bunların əxlaqı, bunların dünya görüşü, bunların tərbiyəsi onlardan özləri məhz belə aparmağı tələb edir. Onlar durmayacaq. Amma onları durdurmaq lazımdır. Onları durdurmaq lazımdır və onları biz durdurmalıyıq və onları durduracağıq. Onları durdura biləcək yeganə qüvvə sənsən. Xalq olaraq, millət olaraq. Amandır, gecikməyin. Dünən dediyim duanı tez-tez eləyin ki, Ramazana qədər ilahi pərvərdiyarə xalqımızı bu zalimlərdən xilas edək ki, adam kimi, əsli müsəlman kimi Ramazanımızı keçirə bilək. Hamınız əlinizi qaldırın, Allaha dua eləyin, lütfən. Allaha köməyə çağırın. Allaha dua eləyək ki, ilahi pərvərdiyarə xalqımızı, millətimizi, dövlətimizi bu zalimlərdən tezliklə Ramazana qədər xilas edə. Dua elədinizmi? Gecəniz xeyirə qalsın. Allah məhəmmət olun. Sabah saat 21:00-da görüşmək ümidi ilə. Sağlıqla qalın.